Ermənistanda daha bir hərbiçi həyatını itirib. Yerli medianın məlumatına görə hadisə Göyçə mahalında baş verib. Hərbiçinin idarə etdiyi Volkswagen markalı avtomobil hərəkət zolağından çıxıb. 34 yaşlı hərbiçinin Basarkeçərdə yerləşən en saylı hərbi hissədə xidmət etdiyi bildirilir. Qeyd edək ki, son günlərdə Ermənistanda hərbiçilərin ölümünün ardı arası kəsilmir. Bundan əvvəl daha iki hərbiçi qeyri-döyüş şəraitində həlak olub.